popüler və sevimli qrupumuz Cahan qrupu gəlir. Mən sevdalım hər halım, yaxşı biz hər bir anım. Siz rəsmi olaraq öz soyadlarınızdan imtina etmişsiniz və qrupun adını özünüzə soyad olaraq götürmüşsünüz. Heç fikrimizdə sola ifa etmək yoxdur, bundan sonra da olmayacaq. Gecə gec yatmağına baxmayaraq, səhər eyni vaxtda oyanmalıdır migrenli xəstələr. Nuş olsun, hamınıza nuş olsun, ey! Xoş olsun, əhvalınız xoş olsun, ey! Baş sponsor Zeytun Bağları, əsas sponsor Aysmet Klinikası, sponsorlar Astara Çay, Astara Düyü, Qurdason, Lazer Bar Bay Kepro və Çınqıllı Bulaq Suyu.